Deyirlər ki, ləkə yaxırsınız Azərbaycana. Cürə ki, bizim ölkəmiz qəşəng dolanırıq da, biz vətəndaşlar qəşəng dolanırıq. Xanım, baxın, baxın, imkanım yoxdur ki, çox almağa bax. Deyib, 400 dənə yumurta almışam, gətirmiş. Yumurtanın ki, biri 10 qəpik, 9 qəpikdir. Baxın, səhlənən Azərbaycanın, baxın da, baxın. Bax. Baxın, budur çiçəklənən, hansı çiçəklənməkdən danışır. 4 dənə uşaq nə ilə qidalansın, nə yesin? 4 dənə uşaq saxlayıram, həmən 3 dənə, 3 əmdir, gələcəyin əsgəridir. Budur bizim çiçəklənən dövlətimiz. Hanı bəy, biz niyə o çiçəklənməni görmürük? Baxın mənim şəraitimə, baxın xanım. Baxın, görün nə gündəyim, qaraçı kimi baxın xanım, qalmışam. Bax, bir dənə otağın içində bütün aynanım, yorğanım, döşəyim yerləşmir də, bir dənə balaca yerdir. Bir dənə balaca yerdir, baxın. Baxın, bax, çəkin xanım. Baxın, qalmışam bax burada. Yəni ki, bir dənə sığınacaq istədim ki, bura 200 manat mən pul verirəm, bax, kirayə qalıram bura. Niyə mənim dövlətim mənə kömək eləmədi ki, bu üçəm oğlana görə, gələcəyin əsgəridir də, bu mən borcudur da mənim bu uşaqlarıma kömək eləmək. Çünki neft-qaz ölkəsində mən yaşayıram, neft-qaz ölkəsinin insanları mənim kimi mənim vəziyyətimdə yaşamadı. Xanım, mən dişim ağrıyır, mən dişimi çəkdirməyə 5 manat, 10 manat pul tapıram, gedim, bax, bu dişimi çəkdirim. Kişi ağzım olub, nə boyda. Mən pul tapa bilmirəm, uşağıma bir dənə qızma salcı şam alım, bir dənə öskürək dərmanı alım. Xanım, biz intihar dərəcəsinə gəlib çatmışıq, xanım biz. Mən dərdimi bilmirəm kimə deyim, bax, hansı ölkəyə mən gedim, deyim ki, mən pis gündəyim. Gedib deyəndə də xanım, bizə inanmırlar. Deyirlər, siz nə tərbəs yaxşı yaşamırsınız ki, siz cürbəcür yarışlar keçirdirsiniz, Eurovisionlar keçirdirsiniz, Formula 1 keçirdirsiniz, slam oyunları keçirdirsiniz. Bəs necə olur deyir, axı sizin ölkəniz yaxşı yaşayır. Biz onları başa salamırıq ki, o üstü bəzək, altı təzək var, ha? Bax, biz elə yaşayırıq. Biz dünya göstəririk, amma öz millətimiz qaraçı günündə qırılırıq biz. Bir tikə çörək üzünə həsrətik, tökülmüşük qürbət ölkələrə. Biz onu başa sala bilmirik heç kimə. Mən Qasımova Gülər, dəfələrlə, necə deyim, dövlət qurumlarının hamısına getmişəm ki, necə deyim, mən vəziyyətim pisdir də, üçəm uşaqlardır, dövlət tərəfindən bu uşaqlara, necə deyim, 5-6 aydır 200 manat sosial müavinət yazılıb. O 200 manatı da kiraya verirəm. Bax, mən bu uşaqlara baxa bilmirəm, eləyə bilmirəm. Bəs deyirlər ki, uşaqlar dövlətin gələcəyidir, hə? Hanı bu uşaqlara olunan, necə deyim, şəraitdə? Hanı, mən bir dənə dövlətdən çıxdım, bir dənə padval istədim ki, uşaqlarımla, yəni, girim orada padvalda yaşayayım, bu sosial müavinət vermirlər 200 manat. Onu da verim kirayə də. İnanın, xanım, mənə bir dənə padval vermədilər. İcraya getdim ki, bəs mənim məsələm nə yerdə qalıbdır Nərmanov icra hakimiyyətinə. Oranın birinci müavini var Şahmar İbadovda. Qayıtdım, dedim ki, Şamar mənim, bəs mənim işim nə yerdə qalıb? Dedi, sənin işimə baxılmayacaq. Baxmırlar da, mənə prezident aparatından, dedi, Süleyman adlı bir müəllim zəhv vurub deyib ki, onu başınızdan eləyin, deyir, çıxsın, geçsin bu qadın. Deyirlər ki, məni hansısa bir müxalif kanallar, nə bilim, gör, xaricdən məni təmin eləyirlər. Hər şeydə pul istəyirlər də insandan. Bax, bu pul yoxdur, bax, hər uşağa 200-300 manat dövlət şey verməlidir, uşaq pulu verməlidir. Bax, niyə, bax, biz niyə uşaqlarımıza uşaq pulu ala bilmirik? Mən neft-qaz ölkəsində yaşayıram, bax. Bəs niyə mən sürünməliyəm beləncə? Deyirlər, çıxıb deyirlər ki, dəqiqə başı, Azərbaycan çiçəklənir. Gör, biz danışığımızdan Azərbaycanın çiçəklənməyinə qarşı şey deyirik də, nöqsan yaradırıq. Ay xanım, hansı çiçəklənmə? Parklara çiçək əkiblər. Mən uşaqlarımı göndərim qoyun sürüsü kimi ki, uşaqlarım acıyanda getsin parkın çiçəkləri ilə qarınlarını doydursun, ay xanım. Bax, beləncə insanları pis yola sürüklüyür bu hakimiyyət. İnanırsınız xanım? Bax, bir sözlə deyirlər ki, bax, xoş, necə deyim, elə bir mədəni surətdə insanları bu yola sürüklüyürlər ki, bax, mənim kimi məcbur qalan bir ana, bax, məcburiyyət qarşısında qalıb da 4 evladına. Bilmir ki, bir dənə çörək almağa imkanı yoxdur da. Verilən o 200 manat ünvanlı sosial yardımı da verirəm, bax, bu qaldığım hal-hazırdakı evə. Özü ən ucuz evdir, burada tutub qalıram ki, yəni binə qədər ərazisi ucuz yerdir də, şəhərdə qala bilmədim, pulunu verənmədim. İnanın xanım, bir ayda 4 dənə biz ev dəyişirik, pulunu verə bilmirəm, çıxardıb atırlar uşaqlarla çölə. Gedib deyirəm, bir dənə padval verin mənə, mənə padval qıymırlar. İndi ki, mənim dövlətimin bir dənə padval verməyə imkanı yoxdursa, bəs necə olur, Eurovisionlar keçirdirik, İslam oyunları keçirdirik, Formula 1 keçirdirik, millətə özümüzü elə göstəririk ki, də, gör, biz xanbəy kimi dolanırıq. Halbuki, Bizim insanlar, ərəblər də, bu Dubai cəmatı, ərəblər də neft-qaz ölkəsidir də, bizim insanlarımız, ağbirçə yanalarımız ərəblərin qabağına qaçırlar, 20 qəpikdən ötürü pul dilənirlər, evinə çörək pul aparmaqdan ötürü. Bu tam verici hərəkət deyil, budur çiçəklənməyimiz bizim. Bax, 4 uşaq anasıyam da, mən vətən xaini zadı deyiləm ki, bax,
9 aydır, 1 ildir hökumətimdən kömək istəyirəm, hə? Niyə kömək eləmir mənə? Niyə də səbəbin, niyə mənə kömək eləmirlər? Deyirlər 10 milyonuncu uşağa bayram olundu, adına pul qoyuldu, nə necə oldu? Bəs mənim də 4 dənə uşağım Azərbaycan vətəndaşıdır da, niyə kömək olunmur ki? Niyə olunmur? Bax, beləncə haqqın danışan adama da ləkə yaxırlar. Deyirlər, vətən xainidir. Bilmirəm, hansı qüvvələr tərəfindən öyrədilib danışılır. Onu deyənə, mən bir dənə üzümü tutub demək istəyirəm ki, əgər onun qanında Azərbaycan qanı varsa, bir damcı da olsa, utansın o sözü ağzına alıb danışmasın, utansın. Mən elə insanlar tanıyıram ki, elə insanlar tanıyıram ki, inanın Allaha, yorğan döşəyinin yununu satır ki, evladına axşam şey eləsin, bir qazan yemək pişirib, bir dənə kartof qaynadıb qabağına qoya bilsin. Gör, neft-qaz ölkəsinin insanı yorğan döşəyinin yununu satır, ay xanım. Mən özüm evimdə də qabqacağım qalmayıb. Nənəmgildən qalma qabqacaqlarımız var idi. Hamısını satdım, uşaqlarıma yemək içməyə verdim. Çünki dövlətin verdiyi 200 manatı mən kirayə verirəm. Mən uşağıma nə yedizdirim? Adi xanım, vətəndaş, gedib fəhləli eləyən vətəndaş. Mənə zəhvurur ki, xanım, mən sizə 10 manat göndərirəm, 20 manat göndərirəm öz fəhləli elədiyim pulla. Uşaqlarıma çörək alginə. Amma mən bir dənə vicdanlı dövlət məmurum yoxdur ki, mənə zəng eləyə deyə ki, ala bax, sənə bu bir dənə sığınacaq yeri verir, get başını sal uşaqlarınla yaşa, bax, filan qədər sənə köməli eləyirik. Elə bir ki, xanım, bax, bu vəsviyə götürən insanların hamısının qanını analiz eləyirlər də, analizdən keçirdirlər. Harada qəddar, vicdansız insanlar var, hamısı oturub yuxarı vəzifədə. Niyə görə? Bax, niyə biz sürünməliyik, biz bu halda mən sürünməliyəm, mən hansı yolla uşağımı saxlamalıyam mən? Necə saxlamalıyam mən uşağıma? Hara müraciət edirəm? Xanım, mən prezident aparatına getmişəm, bu Mehriban Əliyevanın qəbuluna getmişəm, Nazirlər Kabinetinə getmişəm, Milli Məclisə getmişəm, Milli Məclisə getmişəm, Hadir Əcəbli mənə deyir ki, heç bir dövlət qanununda belə şey yoxdur ki, üçəm uşaqlara dövlət kömək eləsin. Mən başım çıxmır. Necə başqa dövlətlərdə uşaq pulu verirlər, kömək eləyirlər üçəmlərə? Niyə görə mənə elə bir yardım yoxdur ki, kömək eləməsinlər? Bax, deyirlər ki, sən çıxmısan dövlətdən ev köməkliyi istəyirsən. Bəs ay dövlət, sən mənə 150 manat işləsəm də əmək haqqı verirsən. Hə? Mən ölənə qədər, qəbrə gedənə qədər mən ev eşik sahibi ola bilmərəm. O 150 manatın. Nəyə ki, mən heç kim. Qabaqları banka pul qoyurdular Sovetin vaxtında ki, uşağın 18 yaşı olanda uşaq götürsün, özünə xərcləsin. Amma indi bir dənə diş düzəldirsən, ağzına protez. Ya toya gedib 100 manat pul atmasan, gedib bankdan kredit götürürlər ki, filan kəsin toyuna çağırıblar məni, gedim ora toya, da əlboş getməyim, gedim ora toya pul atım. Gör insanları nə vəziyyətə qoyublar, yüksək faizlə. İnsan toya da gedəndə bankdan gedir, pul götürür, gedir. Yaxşı, bəs sizin müraciət elədiyiniz başqa qurumlardan? Xanım, sizə cavab verdilər. Xanım, mən hər yerə müraciət eləmişəm. Heydərli fondundan bu Hacı Nuran var. Mənə zəng elədi ki, siz harda olursunuz Gülər xanım? O da mənə aldatdı. 5 ay bundan qabaq mənə zəng vurdu ki, Gülər xanım, siz harda olursunuz? Gəlib sizə şey eləyəcəm də, köməklik eləyəcək ki, o sizə. 5-6 aydır heç xəbərləri yoxdur ki, Gülər xanımın öldü, uşaqlar öldü, özü öldü. Özüm həm yüksək dərəcəli şəkər xəstəsiyəm, həm qara ciyərimdə problem var, qarın boşluğuma maya yığılır da. Bax, inanın Allaha, bax, bu halda, bu vəziyyətdə nə özüm işləyə bilmirəm də, özünüz bilirsiniz, ciyər elə bir apasını bir şeydir ki, nə də ki, bu daha... İmkanım yoxdur ki, müalicə olunam. Harada bir insan ki, bir manat tap bur uşağına çörək pul ala bugündən səhərə, o insan necə dərman alıb müalicə alına bilər? Yediyimiz hər şey, yağlardır, mənbəyi bilinmir. Nədən hazırlanır, nədir? Bir yağın ki, litri, duru yağın 2 manata olub, alıb istifadə eləyəsən. Bir yağın ki, baxan yoxdur da, baxan yoxdur ki, nə bu ərzaqların tərkibinə baxan yoxdur. Bir sözlə də, elə bir ki, quldurazim deyirlər, nə deyirlər ona? Bax, elə bir ki, o devirdə yaşayırıq biz. Heç kimə şey eləmir də, kömək eləmir. Bu zadına. Heç kimə rüşvət də istəyirlər. 5000 manat məndən rüşvət istəyirlər, 5000 manat. Mənim 5000 manatım olmadığına görə, bax, oturmuşam, bax, belə evdə. Bax, oturmuşam evdə, indi mən oturmuşam, gözləyim ki, mənim uşaqlarım haçan acından öləcək. Bəx, xanım, mən dərdimi kimə deyim? Anadan atadan yetim evlad olur, heç kim olmur, bax, sözün deyilsin. Bax, mənim ölkəm elə bir o gündədir. Bizim elə bir biz yetimiyi, bizim deməyə heç kimimiz yoxdur. Bizim elə bir boğurlar, söz deyəndə başından vururlar, boğurlar. Bəs biz neyə, belə olmaz axı? Belə olmaz, mərdi qova namərd edirlər. İnanın Allaha, hamı xaricə qaçıb, oradan danışanlara deyirlər vətən xainisən. Valla, onların hamısı haqqı pozulan insanlardır buradan gediblər. Bax, mənim kimi, haqqı, bax, tapdalanmış insanlardır. Sabah bir gün mən də geçsəm, mən də bu dövlətə qarşı başlayacağım oradan danışmağa. Hersimi boşaltmağa, xanım, bəlkə yalan deyirəm. Bəs mən neyin əməliyəm? Mən bax burada sürünürəm. Mən getsəm sabah mən də bu hərəkət eləyəcəm də. Kim getsə bu hərəkət eləyəcək? Hamımızın haqqı pozulub bu ölkədə.
biz dərdimizi kimə deyək? Kimə deyək? Sabah mənim bir gün özüm, dörd uşağım, mən intihar eləsəm, bunun səbəbkarı kimdir? Əlbəttə ki, dövlətdir. Çünki mən bir ildir dövlətdən kömək istəyirəm, dövlət mənə baxmır. Eşitsin bütün xalqım, sabah bir gün mənim dörd uşağım, özüm intihar eləsəm, bunun bir vasitə, günahkarı mənim dövlətimdir. Gələdiyim bax, bunlar üç dənə əsgərdir. Budur əsgərdə verdiyim ət bax. Gör nə gündə rüzgar, uşaqlar bir dəridir, bir sümük. Uşaqlar vitaminsizlikdən, bu uşaqlar gələn məktəbə gedəcək. Görün bu uşaqlar nə gündə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.